Hadrutda da müqəddəs Alban qədim mədəni irsi çox zəngindir və burada iki dənə kilisə var. Ən böyük kilisələrdən biri Çinarlı qəsəbəsində, Çinarlı kənddə olan kilisədir. Biz bugün bura ziyarətə gəlmişik və ziyarətdən əsas bizim məqsədimiz olur ki, bu ərazi 30 ilə yaxın deməli işğalda olubdur. 1 ilə yaxındır işğaldan azad olmuş ərazilərdir və o ərazilərin içində Hadrut müqəddəs bir yerdir. Çünki burada o zəngin Alban xristiyan irsi zəngin olan bir yerdir. Burada Alban kilisələri var, hansı tarixi 10-cu, 11-ci, 12-ci əsrə olan kilisələrdir və bunun içində Çinalıda olan müqəddəs kilisə bariz nümunəsidir ki, Alban kilisələri burada hətta bu kilisələrin üstündə nə qədər bərpa işi aparsalar, nə qədər ermənilər saxtalaşdırsalar, Alban kilisəsinin simvolu elementlə qalıbdır və biz bu kilisələri bugün görürük. Artıq bilirdik ki, torpaqlarımız azad olunub. Buna görə biz Azərbaycan xalqının, bizim prezidentimizi öz dərin təşəkkürümüzü bildiririk, təbrik edirik. Ayın 8-də zəfər bayramı olacaq. Demək, biz burada bugün gəlib bu Məryəm Ana kilsəsində ziyarət elədik, dualar oxuduq, mumlar yandırdıq. Bu Məryəm Ana adına olan kilsə 10-cu əsrə aiddir. Baxmayaraq ermənilər biraz saxtakarlıq eləyiblər, amma tam bacarmayıblar ona görə ki, Allah hər şeyi görür. Biz də bugün gəldik bura, ziyarət elədik, bizim şəhid olan balalarımızın ruhuna dualar oxuduq. Qazilər üçün, yaralılar üçün biz Allahdan şəfa diləyirik.